Xəbər verdiyimiz kimi, Abşeron rayon sakini 1987-ci il təvəllüdlü Minayə Rasim qızı Nuriyeva iyunun 8-də Xırdalan şəhərində yerləşən Heydər Əliyev adına parkdakı karuseldən yıxılaraq dünyasına dəyişib. Mətbuat azının məlumatına görə parkda gənc qadının vəfat etdiyi hissəyə qərənfillər düzülüb. Həmin görüntüləri təqdim edirik. Cü 87-ci il təvəllüdlü Minayə Nuriyevanın atraksiyondan yıxılması nəticəsində aldığı xəsarətlərdən müalicə aldığı xəstəxanada ölməsi faktı ilə bağlı Abşeron rayon prokurorluğunda araşdırma aparılıb. Bu barədə baş prokurorluqdan məlumat verilib. Bildirilib ki, toplanmış sübutlar əsasında Cinayət Məcəlləsinin 314.2-ci zərər çəkmiş şəxsin ölümünə səbəb olan səhlənkarlıq maddəsi ilə cinayət işi başlanıb. Hazırda ibtidai istintaq tədbirləri davam edir.